Həm gənc nəslin yetişməsini, həm yaddaşı yeniləməkdir. Burada kütləvi informasiya vasitələri, burada audiovizual ümumiyyətlə təbliğatı qura biləcək bütün insanlar səfərbər olmalıdır. Biz hər dəfə verilişlərdə əziz müəllim deyil, indi artıq yəqin ki, estafeti mənə verir ki, mən deyim bu sözü. Bax, bütün bu məsələlərin mərkəzləşmiş şəkildə, həm arxivin toplanması, tarixin yazılması, onun çatdırılması, təbliğatı mərkəzləşmiş şəkildə bir qurumda olmalıdır. Bu məsələdə biz bir zərrə geriyə gedə bilmərik. Bir zərrə burada heç bir güzəşdən söhbət gedə bilməz. İrəvan Azərbaycanın tarixi şəhəridir və İrəvan ətrafında olan mahallarında hər birin Azərbaycanlarındır və o insanlar buradadırlar, yaşayırlar, onların da haqqıdır öz torpağında yaşasın. Və bu mübarizə böyük bir mübarizədir. Biz bu mübarizənin başlanğıcıdayıq. Ola bilər hələ ki utopik görünsün, hələ ki ciddi görünməsin, real görünməsin. Amma vaxtı ilə SSR-in də dağılması real görünmürdü. Və bir il öncə də biz düşünürdük ki, Qarabağda belə zəfər mümkündür mü? 44 gün heç ağlımıza gəlməzdi. Görürsünüz, baş verir. Ona görə bütün tarixi situasiyalara və tarixi hadisələrə hazır olmaq lazımdır. İdeoloji cəhətdən, hüquqi cəhətdən hər bir sənədimizi hazırlayaq və o fürsət mütləq əlimizə düşəcək və biz İrəvanda görüşəcəyik.